Bir aya yakındır ki müharibə gedir. Bu müddət ərzində ölkəmiz döyüş meydanında büyük uğurlar elde edir. Her gün cəbhədən yaxşı xəbərlər gəlir. Aprel döyüşləri gedə-gedə onlar gecə gündüz Moskvaya Rusiyanın baş qərargah rəisinə zəng edirdilər ki, Azərbaycana deyin ki, müharibə dayansın. Yalvarırdılar. Biz o şərtlə dayandırdık ki, dərhal danışıqlar başlasın. 2018-ci ildə Naxçıvan əməliyyatı. Yenə də onlara dərs verdik. Yenə də göstərdik ki, axırı pis olacaq. Məhv edəcəyik sizi. Deyirlər ki, erməni tankları əgər müharibə başlayarsa, Bakının küçələrində olacaq. Bütün bu təkəbbürlü ifadələr hamısı zibil yeşiyinə atıldı. Bəli, erməni tankları gəldi Bakıya, onları biz gətirdik. Və hərbi paradda, qələbə paradında onları nümayiş etdi. Azadlıq meydanında. Və bugün onlar hərbi qənimətlər parkında nümayiş etdirilir. Azərbaycan ordusunun gücü və Ermənistan ordusunun məğlubiyyəti təzahür edir. Əziz hərbçilər, mən bir daha sizi ürəkdən təbrik edirəm. Sağ olun. Azərbaycan ordusuna yeni uğurlar arzulayıram. Sağ olun. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır.